Deputat Siyavuş Novruzov Heydər Əliyevin 95-ci ildə önümü və Azərbaycan Xalq Cümhuriyyətinin yüzilliyi münasibəti ilə amnistiya haqda qanun layihəsinin qəbul olması ilə bağlı parlamentə müraciət edib. Deputat qeyd edib ki, Prezident İlham Əliyev bunu öz üzərinə götürsün və Milli Məclis bu haqda qanun layihəsi qəbul etsin. Siyavuş Novruzov onu da əlavə edib ki, bütün siyasi məhbuslar azad olunsun və beynəlxalq təşkilatların narazılığına son qoyulsun. Burada maddələr deyil, prinsip etibarilə əhatə dairəsi geniş olmalıdır. Bu amnistiya aktı ilk növbədə ölkəmizin ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə iştirak edənlərə şamil olunsun. İkincisi, yaşı 60-dan yuxarı olan qadınlara tətbiq oluna bilər. Həmçinin himayəsində az yaşlı uşaqları olanlar da bu aktdan bəhrələnə bilərlər. Yaşı 70-dən yuxarı olan bütün kişilərə tətbiq oluna bilər. Radikal cəryanlara qoşulmayan dindar şəxslər də bu aktdan bəhrələnə bilərlər. Müxtəlif müxalifət, radikal qurumların və ayrı-ayrı reputasiyalı beynəlxalq təşkilatların təsirinə düşüb. Bilmədən cinayət törədən gənclər var ki, bu akt onlara da tətbiq oluna bilər. Hesab edirəm ki, buna da biz nəzər salmalıyıq.